Ortaya qoyulmuş əməyi, yaradıcılığın nəticəsini, eyni zamanda əqli mülkiyyət hüququnun obyektlərini texnologiyanın inkişaf etdiyi bu dövrlərdə, internetin həyatımıza bu qədər daxil olduğu bu dövrdə mühafizə etmək daha çətindir. Belə ki, bütün hüquqları sizə məxsus olan əsərlər başqaları tərəfindən icazəsiz istifadə edilə bilər. Hətta bu istifadə o şəkildə edilə bilər ki, sanki bu əsərlərin müəllifi siz deyil də istifadəçilərdir. Hətta belə istifadədən qazanc əldə edilə bilər. Sadaladığım hərəkətlər içərisində həm plagiat, həm də müəllif hüququ pozuntuları var idi. Amma bilinənin əksinə müəllif hüququ pozuntuları və plagiat heç də həmişə üst-üstə düşmür. Yəni heç də həmişə plagiat müəllif hüququ pozuntusu sayılmaya bilər. Hazırda misallar üzərindən izah etməyə çalışacağam. Məsələn, təəssüf ki, çoxumuz torrent saytlardan istifadə edirik. Necəsə filmlərə baxırıq, mahnılar dinləyirik və s. Burada istifadə motivasiyamız daha ucuz yolla istifadə etmək, qonorar ödəməmək, üzvlük tələb olunursa bunu etməmək. Əlbəttə ki, bu hərəkətlər hüquqi cəhətdən qüsurludur. Amma qeyd etdiyim kimi, motivasiya odur ki, daha tez şəkildə bu obyektlərdən faydalanmaqdır. Amma biz heç də, məsələn, baxdığımız filmi iddia etmirik ki, bu filmin rejissoru bizik. Və yaxud da bu halda biz heç də müəllifin icazəsi olmadan istifadə etdiyimiz məqalədə iddia etmirik ki, bu məqalənin müəllifi bizik. Amma yenə də müəllif hüququ pozuntusu etmiş oluruq. Plagiatın əsas fərqi ondan ibarətdir ki, öz adına çıxarma var. Yəni başqasının əsəri ola bilər və bu təkcə əsər deyil, bu həmçinin müəlliflik hüququ ilə qorunmayan obyektlərə də aiddir. O şəkildə istifadəsidir ki, istinad vermədən, mənbə göstərmədən sanki bu istifadə edənin öz əqli fəaliyyətinin nəticəsi imiş kimi görünən bir fəaliyyətdir və göründüyü kimi burada etik məsələlər daha ön plana çıxır. Yəni bəzən hüququn əlinin çatmadığı bəzi məsələlər var ki, bu hardasa daha çox etik məsələ mən deyərdim. Belə ki, xatırlayırsınızsa, bundan əvvəlki əqli mülkiyyəti doğru bilinən yanlışlar videosunda mən bildirmişdim ki, münasibətlər əqli mülkiyyət münasibətləri 3 subyekt arasında əsasən dövr edir. Dövlət, cəmiyyət və şəxs, yaradıcı şəxs. Və burada yaradıcı şəxsin fəaliyyəti nəticəsində ortaya gələn obyekt ki, bu məsələn müəlliflik hüququnun qoruduğu obyekt, hansı ki digər insanlar da bundan faydalanır, zövq alır və bu fəaliyyətinə görə, bu nəticəyə görə dövlət həmin şəxsi mükafatlandırır. Və bir növ müəlliflik və əlaqəli hüquqlar haqqında qanunla verilən hüquqlar, müstəsna hüquqları dövlət verməklə, dövlət həmin hüquqların təminatçısı kimi çıxış etməklə müəllifi mükafatlandırır. Amma plagiatda necə olur? Əslində mükafat alan şəxs heç də yaradıcı şəxs olmur. Sadəcə olaraq digər yaradıcı insanların əməyindən istifadə edən, onu öz adına çıxaran şəxs olur. Mən qeyd etdim ki, müəlliflik hüququ pozuntusu ilə plagiat üst-üstə düşməyə bilər. İndi 3 misalla bunu izah etməyə çalışacağam. Birinci misalımda hansı ki, müəlliflik hüququ pozuntusu və plagiat üst-üstə düşür. Məsələn, biz müəllifin icazəsi olmadan onun əsərindən istifadə edirik. Bu olur müəlliflik hüququ pozuntusu və bu istifadə ilə yanaşı, icazəsi istifadə ilə yanaşı, həm də bu əsəri öz adımıza çıxardırıq. Öz adına çıxartma olduğu, yəni bu element olduğu üçün deməli bu plagiatdır. İkinci nümunədə isə məsələn Şekspirin hansısa bir əsərini götürürük, bir hissəsini. Ola bilər kiçik dəyişikliklər edirik, ola bilər etmirik, öz adımıza çıxarırıq. Yəni elə hardasa yayımlaya bilərik və yaxud necəsə elə bir şərait yaranır ki, sanki bu bizim əqli fəaliyyətimizin nəticəsi imiş kimi. Burada plagiat var. Niyə? Çünki öz adına çıxarma var. Amma müəlliflik hüququ pozuntusu olmayacaq. Soruşsanız niyə? Çünki artıq Şekspirin əsərləri müəlliflik hüququ obyektinin müəlliflik hüququnun mühafizə obyekti deyil. Çünki
müəlliflik hüququnun qoruma müddəti var, mühafizə müddəti var. Müəllifin həyatı boyu plus Bern konvensiyasına əsasən 50 il, bizdə isə 70 il. Artıq bu müddəti keçdiyi üçün həmin əsər müəlliflik hüququ obyekti olmaqdan çıxıb. Bu təkcə əsərlərə aid deyil, bəzi nəsnələr də ola bilər ki, hansı ki müəlliflik hüququnun obyekti deyil, amma plagiatın obyekti ola bilər. Yəni biz öz adımıza çıxarırıq. Üçüncü nümunə indi çəkəcəm ki, burada öz adına çıxarma yoxdur. Məsələn, başqasının əsərindən istifadə edirik. Əsər dedikdə, yəni müəlliflik hüququ obyekti ilə qorunan bütün nəsnələri nəzərdə tuturam. İstifadə edirik, istinad da veririk, yəni öz adımıza çıxarmırıq. Amma müəllifin icazəsi yoxdur. Burada nə olacaq? Burada plagiat olmayacaq, amma müəllif hüququ pozuntusu olacaq. Yəni biz bir diaqram kimi təsəvvür etsək, toqquşma kimi müəlliflik hüququ pozuntusu və plagiat, onların kəsişdiyi nöqtənin yaranması üçün, üst-üstə düşməsi üçün əsas tələb ondan ibarətdir ki, plagiat məqsədi ilə istifadə etdiyimiz material müəlliflik hüququnun obyekti olsun. Belə istifadədə müəllifin icazəsi olmasın, istinad verilməsin. Elə plagiatdan danışmışkən, öz adına çıxarmaqdan danışmışkən, mən istərdim ki, ghostwriting-dən danışım. Yəni bunu bizim dildə tərcümə etsək, xəyali yazıcı və yaxud da ki, kölgə yazar, yazı kimi də tərcümə etmək olar. Bu necə olur praktikada? Məsələn, bir yazıcı başqa bir şəxslə danışıqlar aparır, hansı ki, o şəxs həmin yazıcı adından əsərlər yaradır, meydana gətirir, amma əsərin müəllifi kimi sifariş edən çıxış edir. Yəni mən məsələn pul qarşılığında B şəxsinə deyirəm ki, mənim üçün filan motivli bir əsər yarat, içində bu ideya olsun və s. Həmin şəxs o əsəri yaradır və mən ona pul ödəyirəm və nəticədə əsəri öz adıma çıxarıram. Yəni bu da plagiatdır. Sadəcə bunu tənzimləməkdə əsas problem ondan ibarətdir ki, bu plagiat edərkən, yəni mənim ödəniş etdiyim və mənim əvəzimə bu fəaliyyəti icra edən şəxs gizli qalır. Yəni şəxsiyyəti gizli qalır. Yəqin ki, o da heç marağında deyil öz ad hüququnun marağını, yəni özünün qeyri-maddi hüququnun marağında deyil və beləliklə yenə qeyd etdiyim o üçbucaq pozulur. Dövlət, cəmiyyət, yaradıcı şəxs üçbucağı pozulmuş olur. Müəlliflik və əlaqəli hüquqlar haqqında qanuna əsasən müəllif, yəni əsərin yaradıcısı olan fiziki şəxsin maddi və qeyri-maddi hüquqları var. Maddi hüquqlar dedikdə iqtisadi əsaslar hüquqları nəzərdə tutulur. Məsələn, əsərin istifadəsinə icazə vermək, verməmək, əsərin kütləvi şəkildə bildirişi, kirayəyə vermək və s. Bir də var ki, qeyri-maddi, yəni qeyri-əmlak hüquqları, şəxsi qeyri-əmlak hüquqları bura daxildir. Məsələn, ad hüququ, açıqlama hüququ və s. Bu halda, yəni xəyali yazıcı yazar məsələsində bu məsələ, yəni özgənkiləşdirilməməli olan qeyri-maddi hüquq bir növ özgənkiləşdirilmiş olur. Məsələn, bilmirəm, bəlkə də indi çox sevərək oxuduğumuz yazıçılardan hansısa bu yolu əl atır, amma biz bilmirik. Bunu çünki bilməyəcəyik yəqin ki, çünki əsas məsələ budur ki, gizli qalır. Yəni müəllifi gizli saxlayırlar. Ona görə ki, özünün əqli fəaliyyəti deyil. Bu açıqlansa, yəqin ki, cəmiyyət tərəfindən cəmiyyət heç də yaxşı qarşılanmayacaq və s. Və mən istəyərdim ki, bu məsələyə toxunmuşkən, bunun daha çox elmi əsərlərdə, akademik əsərlərdə yayılmış formasından danışım və biraz da bizə məxsus, yəni bizdə daha çox rastlanan bir formadan danışım. Bilmirəm, mənim qarşıma çıxıb sosial şəbəkələrdəki diplom işlərinin, kurs işlərinin, dissertasiya işlərinin yazılması. Əla xidmət, qarantiya verilir və s. Bu nədir? Yəni universitetdə oxuyan tələbələr daha çox bunu tələbələr edir. Müəyyən pul qarşılığında onlar özlərinə yazmalı olduğu əsəri, yəni elmi əsər deyək ya da nə bilim, bu tapşırıq da ola bilər, kurs işi və s. başqasına yazdırmış olurlar. Bu da bir növ bizim xəyali yazıçılarımız qismində o kurslar çıxış eləyə bilər, o kurslar olmaya da bilər və yaxud da bu cür xidməti təklif edən ayrı-ayrı şəxslər də ola bilər. Burada məsələ ondan ibarətdir ki, ilk baxışda, dayaz baxışda belə görünür ki, yəni bu bir xidmətdir də, biz pul veririk. Bunun qarşılığında bizim üçün yazı yazılır. Konsalting xidməti kimi düşünün ya da alqı-satqı müqaviləsi kimi, yəni ödəniş edirik.
Ola bilər ilk baxışdan bu şəkildə görünsün, amma dərinliyinə getsək, əlbəttə ki, bu etik olmayan və elmə çox böyük, təsəvvür edə bilməyəcəyimiz dərəcədə elmə, cəmiyyətə böyük zərər vuran davranışlardır. Ümumilikdə isə mən inanıram ki, plagiatın etik bir problem olduğunu və arxasında duran psixoloji səbəblər ola bilər və yaxud bizim cəmiyyətimizə xas olan səbəblər ola bilər ki, aradan qaldırıldığı təqdirdə ki, bunun cəmiyyətdə, elmi fəaliyyətdə çox böyük töhfələrinin olacaq. Çünki azad bir akademik mühitdə yaranacaq olan əsərlərin daha çox keyfiyyətli olacağına inanıram. Və əlbəttə ki, müəllifi hüququ pozmadan, nəinki plagiatlıqdan qaçmaq, eyni zamanda müəllifi hüquq pozuntularını etmədən, istinadlara doğru verməklə. Çünki bir-birimizin işinə hörmət etmək, müəllif hüququ cəhdində bir-birimizi bir növ həvəsləndirmək, nəticə etibarilə bundan cəmiyyət, dövlət və əlbəttə ki, yenə yaradıcı şəxs bundan töhfə götürəcək.